11 avqustda 13 nəfərin zəhərləndiyi Tonqal restoranının fəaliyyəti dayandırılıb. Bu barədə Qida Təhlükəsizliyi Agentliyi reala açıqlama verib. Xatırladaq ki, Bakı şəhəri Nərmanov rayonu Həsən Əliyev prospekti 82 ünvanında yerləşən Tonqal restoranında kütləvi zəhərlənmə baş verib. Bu barədə Qida Təhlükəsizliyi Agentliyi məlumat yayıb. Kütləvi zəhərlənmə ilə bağlı operativ işçi qrup yaradılıb. Hadisənin baş verdiyi restoranda zəhərlənən şəxslərin yerləşdirildiyi kliniki tibbi mərkəzdə və 2 saylı uşaq kliniki xəstəxanasında qida təhlükəsizliyi araşdırmalarına başlanılıb. Hadisənin baş verdiyi ünvana, yəni Tonqal restoranına yollandıq. Sualımız bəlli idi, nə baş verib ki, 13 nəfər zəhərlənib. Sadəcə biz indi mövqeyimizi bildirə bilmərik, çünki dəqiq heç nə bilmirik ona görə. Bu hadisə baş verib. Necə yazıblarsa indi belə onlar bildirdilər ki, hadisə. Sizdə yoxlama da aparılıb və qida təhlükəsizliyinin ciddi pozulması faktı aşkar olunub. Yox, sadəcə proba götürüblər bütün qidalardan, aparıblar laboratoriyaya. Biz də cavab gözləyirik onlardan ki, belə pis çıxmasın, səbəbi bilinsin ki, bu məsəl üçün nədəndir də, hansı bir məhsuldan olub. Bu cavabın birinci hissəsi idi. Restoranın nümayəndəsi sonra ikinci, yəni qeyri-rəsmi hissəyə keçir. Buyurun. Yox, heç nəsə, mikrofon yanır da. Mikrofon yanır, görmüşmə. Həmşə mikrofon, özümüzün zatı üçün həmşə yanır. Mikrofonu ver, qardaşı, iki gəlmə, sənə söz deyim də mən. Olar. Belə, belə, heç efirə aid olmayan. Yox, siz mikrofon, biz mikrofonla çəkilişə gəlmişiksə, mikrofon əlimizdə olur. Yəni ki, bu qayda qanundur. Üçüncü hissədə dərin bir sükut. Davud, çəkib o keçsin. Siz biraz səbr eləsiniz, tüm məlumatları alarsınız. Və son nəticə. Bildim, hala, ben sizinlə danışma qorxuludur biraz. Yox, yox. Get aparatı qoyurdu, böyle bir çıxmasın, gəl bir oğlan kişi kimi sövbədə. Qeyd edim ki, 11 avqust tarixində 20:00 radələrində Tonqal restoranında iki ayrı masada qidalanan müxtəlif ailə üzvlərindən bir neçə saatdan sonra zəhərlənmə əlamətləri müşahidə edilib. Hadisə nəticəsində 3-ü az yaşlı olmaqla 13 nəfər zəhərlənib. Mütəxəssislər tərəfindən zəhərlənmiş şəxslərdən nümunələr götürülüb və aidiyyatı üzrə laboratoriyaya göndərilib. İlkin araşdırmalara görə zəhərlənməyə səbəb baytarlıq sanitariya nəzarətindən keçirilməmiş ət və ət məhsulları hazırlanan qidalar olub. Bundan əlavə hadisənin baş verdiyi Tonqal restoranında müvafiq epidemioloji araşdırmalar aparılıb, bir sıra ciddi qida təhlükəsizliyi qaydalarının pozulduğu müəyyən olunub və faktla bağlı protokol tərtib edilib. Qeyd edək ki, zəhərlənən 13 nəfərdən 11-i aparılan müayinə və müalicələrdən sonra evə buraxılıb, 2 nəfər az yaşlının müalicəsi isə 2 saylı uşaq kliniki xəstəxanasında davam etdirilir. Hazırda onların vəziyyəti qənaət bəxşdir.